Salam əzizləyicilər, hər kəsi xoş gördük. 14 avqust 2024-cü il. Gördüyünüz bu 7 aylıq damazlığa yararlı qoç satılır. Buyurun, baxın, dəyərli izləyicilər. Deməli, 1 yaşından sonra mal sahibi deyir, 90 kilodan çox ət yığır, Qarabağ cinsidir, qoyun sahibi dediyinə görə. Gördüyünüz bu erkəyin qiymətin 500 manata sahibi deyir, real alıcı olsa aşağı yeri var.